İlham əm, sizin fikrinizcə sülh məramlıların müddətinin başa çatmasına bir il qalmış faktiki olaraq gedişi nə ilə bağlı idi? Yəni bu Azərbaycan və Rusiya arasında əldə edilmiş bu razılaşmanın kökündə nə dayanır? Təşəkkür edirəm. Çox ciddi bir siyasi hadisə baş verirdi Azərbaycan siyasi həyatında, həqiqətən də. Nəyə görə deyirəm, çox ciddi siyasəsi. Biz Qarabağ məsələsində necə deyirlər, o cümləmizi yazmışdıq, nöqtəni də qoymaq lazım idi. Bax, bununla da nöqtə qoyuldu. Düzdür, Rusiya sülh məramlıları, hərbi kontingenti bir keçən ildə belə də ki, azalmışdı sayı, amma hələ də mövcud olaraq qalırdı. Amma rəsmi olaraq ki, hər iki tərəfin rəsmi nümayəndəsi ilə ki, bu proses başlandı, bu artıq onu göstərir ki, Rusiya hərbi kontingenti Azərbaycan ərazisini bəlli bir müddətdə tərk edəcəkdir. Nə qədər bədbin fikirləşənlər də vardı, nişbin fikirləşənlər də vardı. Bu məsələnin çox ciddi əhəmiyyəti bilirsiniz daha çox nədən ibarətdir? Perspektiv təxribatlar fikirləşənlər də vardı. Gəlin açıq deyək ki, 10 noyabr bəyanatından sonra Rusiya sülh məramlıq hərbi kontingenti daxilində Rusiyanın özünün də belə də ki, bəyanatlarında 5 il, 5 ildən sonra hətta baxılarsa əlavə bir 5 il məsələsi də müzakirə olunurdu. Və belə deyək ki, fikirləşirdik ki, doğrudan 2025-dən sonra da hətta qalması mümkündür. Amma Azərbaycanın apardığı hərbi diplomatik siyasət, xüsusilə antiterror əməliyyatından sonra, eyni zamanda ermənilər də köç edəndən sonra, artıq kütləvi köçündən sonra, mən hətta xüsusilə vurğulayım, könüllü kütləvi köçündən sonra, artıq Rusiya hərbi kontingentinin burada qalması, Rusiya özü tərəfindən təhlil olundakı perspektivdə Azərbaycanla münasibətlərin köklənməsinə və bəzi digər qüvvələrin bundan istifadə eləməsinə gətirir. O istifadə eləmək nədən ibarət? Siz yeni gəlmişkən, hələ də Rusiya fevral ayının 5-i idi, mənim yadımdadır. Fevral ayının 5-ində həm Rusiya Federasiya Xarici İşlər Naziri Mavini Qaluzin, həm də Rusiyanın Ermənistandakı səfiri Kapırkin belə bir eyni gündə bəyanatla çıxış etmişdilər ki, Qarabağ ermənilərinin geri qayıtmasının ən yaxşı vasitəsi təhlükəsizliyini təmin edən Rusiya hərbi kontingentidir. Amma proseslər bu fevral ayından bəri də elə sürətlə getdi ki, onun bir belə də ki, perspektivdə Qarabağ ermənilərinin geri qayıtmasının da mümkün olmadığını elə birinci Rusiya tərəf özü dərk elədi və bundan sonra Azərbaycanla münasibətləri təbii ki, normal saxlamaq üçün, yəni ki, diplomatik qaydalara əməl etmək üçün və yeri gəlmişkən Rusiya-Ukrayna müharibəsində getdiyi bir vaxtda hərbiçilərə bir ehtiyac duyulduğunu da nəzərə alsaq, mən hesab eləyirəm ki, Rusiya düzgün qərar verdi və bu Azərbaycan həm hərbi, həm də diplomatik qələbəsidir.